Azərbaycan neftinin qiyməti bahalaşıb. Azerilight markalı neftin 1 barelinin qiyməti 7,21% artaraq 112,1 dollar olub. Şuşada Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyi qeyd ediləcək. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter səhifəsində yazıb. Laçın rayonuna yeni prokuror təyin olunub. Bununla bağlı Baş Prokuror Kamran Əliyev müvafiq əmr imzalayıb. Əmrə əsasən İlqar Səadətov Laçın rayon prokuror vəzifəsinə təyin olunub. İlin sonuna qədər Bərdə və Şuşa Dost mərkəzləri də açılacaq. Bu barədə Dost Agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov bildirib. Şuşa şəhərində Dünya Azərbaycanlılarının 5-ci qurultayı keçiriləcək. Qeyd edək ki, Dünya Azərbaycanlılarının 4-cü qurultayı Bakıda 2016-cı il iyunun 3-ü və 4-ündə keçirilib. BMT rəsmisi azad edilmiş torpaqların bərpasında Azərbaycana kömək göstərəcəyik. BMT təsisatları Azərbaycanın azad olunmuş torpaqlarında minalardan təmizləmə və bərpa işlərinə kömək göstərəcək. Sabah Ağdamda hava yağıntılı olacaq, arabir güclü dolu yağacaq, cənub-qərb küləyi əsəcək.